əziz İslam peyğəmbəri kamil bir insan nümunəsidir. O həzrət həm mənəviyyat, həm də dünyəviliki baxımından insanların ən üstünüdür. Çünki bu bir zərurətdir. İslam dini kamil bir din olduğu və bu kamilliyi dünya durduqca saxladığı üçün İslam peyğəmbəri də bəşəriyyət var olduqca bəşərin ən kamil olmalıdır. Bunun səbəbi odur ki, İslam durduqca və insanlar İslama üst tutduqca axtardıqları bütün kəmalatı o peyğəmbərdə tapmalıdırlar. Belə olmazsa, İslam dini öz cazibədarlığını itirər. İslam peyğəmbərinin varlığı bir zərurət olduğu kimi, o təqva əhlindən olan canişinlərinin, Allah ilminin varislərinin olması bir o qədər zəruridir. Necə ki, bu zərurəti əziz İslam peyğəmbərimizin yeryüzü bir an belə höccətsiz, imamsız qalmaz sözü təsdiq edir. Mütəalallah İslam peyğəmbərinin vəfatından sonra bu ağır əmanəti İmam Əli əleyhissalama və o həzrətin pak nəslindən olan 11 imama həval edib. Və Həzrəti Əli əleyhissalam və digər 10 imam bu ilahə əmanəti canları qanları ilə qoruyub. Sonuncu qaim olan imama təhvil veriblər. XII imam Həzrəti Mehdi İmam Həsən Əsgər əleyhissalamın oğlu Allahın yer üzündə olan hazır köcətidir. İmam Mehdi hicrətin 255-ci ilində dünyaya gəlmiş, atası İmam Həsən Əsgərinin və bibisi Həkimə xanımın xüsusi nəzarətində böyümüşdür. Düşmənlərin, dövrün xəlifələrinin təqibləri və axtarışları səbəbilə imamın dünyaya gəlişi gizlədilmiş, yalnız ilk dəfə 5 yaşında atası İmam Həsən Əsgəriyə cənazə namazı qıldığı zaman insanlara görünmüşdür. Bu səbəbdən imamın anası Nərciz xatunun da kimliyi gizli saxlanmış, hamiləlik və övlad dünyaya gətirməsi hər kəsdən gizlədilmişdir. Hədislərdə qeyd olunur ki, Həzrət Hadi əleyhissalam Nərciz xatunu qəbul edir və deyir, sənə müştuluq verirəm ki, dünyanı ədalətlə dolduracaq uşaq sənin vasitənlə dünyaya gələcək. Beləcə mütəalallah son höccətin anası olmaq şərəfini Həzrəti Məryəmin nəslindən olan bu fəzilətli xanıma nəsib edir. İlk dəfə atası İmam Həsən Əsgəri əleyhissalamın cənazəsində görünən İmam Mehdi özünün 70 illik kiçik qeyb dövrünə qədəm qoyur və bu illər ərzində xüsusi naiblər vasitəsilə müsəlmanların müşküllərini həll edir, onları maraqlandıran sualları cavablandırır. O Həzrətin kiçik qeybi dövründəki naibləri bunlardır. 1. Osman İbni Səyid əmri 2. Məhəmməd İbni Osman İbni Səyid əmri 3. Əbu Qasim Hüseyn İbni Ruh 4. Əbu Həsən Əli İbni Səmri adlı etibarlı, möhkəm, əqidəli şəxslər. Bu 4 nəfər hər biri öz növbəsində ardıcıllıqla digərinin vəfat etməsindən sonra imamın nümayəndəliyi və naibliyi məqamına keçmiş və şiələrin sual və ehtiyaclarını öz ardıcıl və möhkəm rabitələri ilə imama təqdim edərək, onun cavabını bəzən şifahi, bəzən isə yazılı halda möminlərə çatdırmışlar. Hicrətin 329-cu ilində sonuncu naibin dünyadan köçməsi ilə zəmanə imamı ilə aşkar rabitə kəsilir və uzun çəkən qeybət dövrü başlayır. Bu 70 illik naibliyi dövründə sanki imam müsəlmanları öz yoxluğuna alışdırır və özündən sonra alimlər və elm ocaqları qoyub gedməklə yeni mərhələnin əsasını qoyur. Bu mərhələ müsəlmanların tali yüklü ağır məsələlərini çiyinlərinə alan ictihad mərhələsi idi. Bu heç də imamın müsəlmanların işlərindən əl götürdüyü anlamına gəlmir. Əksinə, imamın aşkar naiblərinin olmaması mənasındadır. Bütün bu illər ərzində imam daima böyük ruhiyyəli şəxsiyyətlər və alimlərlə görüşmüş, onlara öz tövsiyələrini vermiş, bütün bunların bir ilahi təqdir olduğunu bildirmişdir. Məhdəviyyət və xilaskarı gözləmək fəlsəfəsi bütün səmavi dinlərin əsasını təşkil edir. Bütün keçmiş peyğəmbərlər dünya zülümlə dolduqda sonuncu peyğəmbərin nəslindən olan bir xilaskarın zühur edəcəyi vədəsini vermişlər.
Bu xilaskar yeryüzünün höcəti, zəmanəmizin imamı, bəşəriyyətin xilaskarı, Allah dininin bayraqdarı, zalimlərdən intiqam alan, yeryüzünə ədalətlə dolduran Həsən Əsgərinin oğlu Həzrəti Mehdi Əccil Fərcəhundur.